Sürətli kimya kursumuza xoş gəldiniz. Bu gün haqqında danışmalı olduğumuz mövzu fosfordur. Fosfor mövzusu üzrə nəzərdən keçirməli olduğumuz alt başlıqları ekranda görürsüz. Videomuza başlamazdan öncə qeyd etmək istəyirəm ki, saytımız artıq hazırdır. Saytımızda kimyaya aid çox müxtəlif, maraqlı məlumatlar, resurslar və bir abituriyentə, bir müəllimə lazım olan bir çox mənbə var. Ona görə də videonun açıqlama bölməsindən, yəni bu videonun aşağı hissəsindən saytımıza keçib bir baxmağınızı məsləhət görürük. Beləliklə biz başlayırıq. İlk öncə gəlin başlayaq fosfor haqqında ümumi tanışlığımızla. Fosfor 5-ci qrupun əsas yarımqrup elementlərindən biridir, dövrü də 3-dür, yəni 3-cü dövr 5-ci qrup elementidir. Fosfor sözünün mənası işıq daşıyan deməkdir. İşıq saçan demək deyil. Bunu qeyd edirəm çünki bir çox kitablarda da bu işıq saçan kimi verilir. Çünki orada Ə burda da fikir versəz, daşımaq mənası verən bir söz yazılıb. Yəni gəzdirmək, daşımaq, onu görə də işıq daşıyan deməkdir. Qibritlər də istifadə olunur. Ən çox bizə məişətdə bizə yaxın olan tətbiq sahəsi qibritlərdir və təbii ki, orqanizmindəki DNT, RNA kimi genetik kodlarımızın da hazırlanmasında fosfor elementinin rolu var. İlk öncə atom haqqında da danışaq. Atom haqqında danışanda deyirik ki, fosforun nisbi atom kütləsi 31-dir. 15 protonu, 15 elektronu var və deməli nüvədə də 16 dənə neytronu qalır. Və təbii ki, bu saylar fosforjza toplarından aslı olaraq dəyişir. İndi isotoplar haqqında danışacağıq. Maraqlı izotoplar bölməsi də. Və burada elektronların təbəqələr üzrə bölünməsindən gəldiyimiz zaman isə 15 elektron 2 8 5 kimi bölünür. Valens təbəqənin quruluşu 3s 3p 3, 3 kimi də buradan da oxuyuruq ki, dövrü 3-dür, qrupu da ki 3+2 5-dir və özdə P elementidir. Bunların hamısı buradan oxuyuruq. Oksidmə dərəcələrinə gəldiyimiz zaman isə -3-dən +5-ə qədər dərəcələr göstərə bilər. Bu da nəyə nəsadlıdır? Mənfi olduğu zaman o e, o deməkdir ki, təbəqəsini doldurmaq üçün üç elektron qəbul edir. Yəni özündən zəif elementlərlə reaksiyalarda bu cür olur. Yəni -3 olur. Özündən güclü elementlərdə isə müsbət 5-ə qədər oksidləşmə dərəcəsini artıra bilər və bu da burdakı 5 elektronun tam sərf olunmasına qədər davam edən bir prosesdir. Xassələrinə görə fosfor qeyri-metaldır. Yəni əminliklə demək olar ki, fosfor qeyri-metaldır. E, Qeyri-metalların bir çox xüsusiyyətlərini göstərdiyini indi kimyəvi xassələrdə də özümüz aydın olaraq görmüş olacaq İndi isə gəldik fosforun valentliyi imkanlarına. Fosforun valentliyi imkanları maraqlıdır, çünki azot haqqında danışanda orada çox mürəkkəb kompleks şeylər danışmışdıq. Hansı valentliyi göstərə bilər, göstərə bilmir, niyə və s. yəni bunların hamısı azotda demişdik. Fosfor isə buna nisbətən daha sadədir. Fosforun elektronlarını təbəqələr üzə çəkirik. 2 8 5 düşür valent təbəqəsinin içərisini göstərməyə çalışırıq. Burada da bayaq gördüyünüz kimi 3s 2 3p 3 və 3d 0 olur. 3-cü təbəqədə d olduğu üçün və ya 3-cü e, energetik Seviyanın dərəm səviyyəsində mövcud olduğu üçün bu elektronları burada tək etmək imkanımız var. Yəni 3s-dəki elektronları ora keçirə bilərik. Bunu bu şəkildə də yana olaraq göstərə bilərik. Hal-hazırda bu fosforun valensliyi 3-dür. Niyə? Çünki burada 3 dənə tək elektron var. Düzdür, ora akseptor hesabına biz görürük fosfonium, məsəl üçün. Oralarda bu elektron cüddünün istifade edip valentliyin 4 edilir azotda olduğu gibi Ama ümumi valentlik kaydasına göre hal -hazırda bu fosforum 3 valentli halıdır. Ve burada ise biz onun elektronunun değer geçmesini müşahid edirik. Bu da necə baş verir? Buradaki cüt elektronlardan biri keçir deyə bunu qəsdən tərsinə qoymuşam və bunun nəticəsində də 3 valentli haldan 5 valentli hala keçir və bunun dadı da həyecanlanmadır. Da. Həyecanlanma haqqında atom quruluşunda ətraflı məlumat vermişdik. Nəsizə çətini varsa həmin videomuzu izləyə bilərsiniz. Həyecanlanma haqqında bilməli olduğumuz iki kritik məqam yadda saxlaq ki, birincisi dolu təbəqədən elektron çəkə bilmirik, yəni bundan daha çox həyecanlanma mümkün deyil. İkincisi isə həyecanlanma zamanı arada boş xana qoymuruq. Yəni ki Ə, misal üçün burada hər hansı bir boş xana qoyum, keçirdim bura orbit, bu orbital elektronu. Bu halları eləmirik. Heycənlənmə hə haqqında daha detallı məlumat yenə deyirik atom quruluşu bölməsində verilmişdir. İndi isə gəldik fosforun təbiətdə tapılması və alınmasına. Təbiətdə tapılması fosforit və Apatitlər şəklində tapılır. Fosforit bir mineraldır, Ca3(PO4)2 dəfə, amma apatitlər çoxdur. Burada fikir verirsizsə, Ca3(PO4)2 dəfənin nə ilə qarışmağından hasil olaraq xlorapatit, fluorapatit, hidroksilapatit kimi apatitlər əmələ gələ bilər. Təbiəti mənbələri bu qədər, almalı sularına gələk alməzullarında isə reaksiyalar görürük. Burda reaksiyalarda əsasən fosforiddən istifadə olunur, buna fikir verirsinizsə. Və bu reaksiyalardan alınan fosfor ağ ah fosfor olur. Ağ ah fosfor nədir? Alotropiyaları keçəndə deyəcək, o hissəni sadəcə bilmək lazımdır ki, digər formalar bu reaksiyalardan alınmır. Yəni bu formalar bu reaksiyalardan yalnız ağ ah fosfor alınır. Və elə yeri gəlmişkən, ağ ah fosfor, qırmızı fosforvidə Qara fosfor, üçü haqqında da burada məlumat verilib. Gəlin buranı sətir-sətir nəzərdən keçirək. Daha doğrusu, sətir-sətir daha yaxşı olar, müqayisəli olsun deyə. İlk öncə adına baxaq. Ağ fosfordur. Qırmızı fosfor və qara fosforlar isə sadəcə olaraq, eee, P hərfi ilə göstəririk. Ağ fosforda yazılışda P4 var. Ağ fosforun molekul quruluşu bu şəkildədir. Burada belə deyək də Üçbucaqlı piramidadır və ya siz bu mənada tetraedr də deyə bilərsiniz. Belə bir quruluşa malikdir. Qırmızı fosforda bu tetraedrlər nisbətən açılmış və bir-birinə birləşmiş haldadlar. Qara fosforisə şəbəkəli quruluşa malikdir və qara fosfor qrafitdə qrafitin quruluşunu daha çox xatırladır bizə. Qoxusu isə ağ fosfordan sarımsaq iyi gəlir, digərlərindən iyi gəlmir. Rəngi ağ fosforun rəngi yoxdur, qırmızı qonur rənglədədir qırmızı fosfor və qara fosforisə qrafit rəngində bir materialdır. Zəhərliyi isə bircə ağ zəhərli di digərləri zəhərli deyillər. Suda heç biri həll olmur. Karbon disulfiddə isə bircə ağ fosforun həll olduğunu görürük. Qırmızı və qara yenə də həll olmur. İşıq saçmasından görə ağ fosfor işıq saçır. Bunun haqqında biraz danışaq. Ağ fosfor rəsində işıq saçır. Sadəcə olaraq fosforun kimyəvi aktivliyi yüksək olduğu üçün xüsusilə də ağ fosforun havanın oksigeni ilə zəif yanma prosesi müşahidə olunur və bu yanma prosesindən ə alov əmələ gəlmir, işıq əmələ gəlir. Yəni yanma bilirsiniz ki, normal yanmada həm alov, həm də işıq əmələ gəlməli idi. Burada isə yanmadan sadəcə işıq əmələ gəlir. Belə göy bir ə, belə deyək, e, parıltı müşahidə olunur və buna görə də biz onun işıq saçdığını düşünürük. Əslində isə yenə deyirik ki, bu işıq saçma deyil, bu sadəcə fosforun oksigenlə reaksiyaya girib, peki ölçü əməli gətirməsi reaksiyasının bir təzahürüdür. Digərlərinə aid məsələ ki, işıq saçmırlar, kimia aktivlikləri az olduğu üçün dediyimiz bu reaksiyaya girmirlər. E, digər fosfor allotropiyalarına keçidə gəldiyimiz zaman isə ağ fosforu qırmızı fosfor buxarının kondensasiyasından almaqlar. Ümumiyyətlə ağ fosfor bütün reaksiyalardan alınan formadır. Yəni fosfor almışsınızsa böyük ehtimal ki ilkin alınan forma ağfosumma olur. Ağfosfor və ondan sonra ağfosforu 300 dərəcə isti hava şəraitində qızdıraraq qırmızı fosfora və təzyiq altında qızdıraraq da qara fosfora çevirmək mümkündür. Əslində burada da təzyiq var. Baxın, burada təzyiq o qədər yüksək deyil, yəni qırmızı fosforun alınmasında, qara fosforda isə təzyiq daha da yüksəkdir. Təbii ki, biz bunu danışanda hər şey çox sadə görünür, amma Məsələ budur ki, fosforun 11-ə yaxın olan tropik şəkildəyişməsi var və bu sayı hal-hazırda qeyri-müəyyən olaraq qalır, çünki yeni allotropiyalar tapılır. Ona görə də biz orta məktəbdə 3 forma, niyə bu 3 formanı öyrəndik? Çünki digərlərinin, yəni digər allotropiyaların bu 3 formanın qarşılığı olduğu üzərində elm adamları yenə də dayanırlar və əsas təməl 3 forma, ağ, qırmızı və qara fosforlar qeyd olunur və biz də orta məktəbdə bu fosfor formalarını öyrəndik. İndi isə gəldik fosforun kimyəvi xassələrinə. Bura da olduqca maraqlıdır. Fosfor kimyəvi aktivliyinə görə azotdan bir qədər daha seçilir. Yəni azot inert idisə, qaz halında fosforda bu cür inertlik görmürük. Reaksiyalara girir, oksigenlə girir, xlorla girir. Az olanda beləki, ox olanda beləki o və əmələ gətirir. Yəni buna görə valensiyində dəyişə bilər hətta. Və kükürlə reaksiyası var, qbitallarla reaksiyası var, fosidlər əmələ gəlir. Burada qeyd eləyək ki, fosidlərin özərinin su ilə reaksiyası var və bu zaman metalın hidroksidləri və fosfin qazı əmələ gəlir PH3 Və burada eyni şəkildə fosfinlərin turşu ilə reaksiyasından isə duzlar və fosfin qazı əmələ gəlir. Bu reaksiyaları da burada görürük. Fosfin özü yanabilir. Yəni ki, amonyak kimi fosfində də yanma var, amma amonyakdan fərqli gedir. Fosfin daha rahat yanır. Amonyakin yanması yalnızdadsa e, qeyd etmişdik. Fosfinlər e, əsasdılar və bunların əsas e, xüsusiyyətləri ümumilərə e, imkan verir ki, onlar turşularla reaksiyaya girib kompleks duzlar əmələ gətirsinlər. Məsələn, burada fosfor yəni də di görürsüz. Fosfonyum duzları da bunlar yerə gəlmişkən. Deməli fosfin özü qızdırıldıqda parçalanır, o qədər də davamlı deyil və zəhərlidir. Fosfin haqqında bunu da qeyd edəlik. Burada isə kibritin yanma reaksiyasıdır. Kalim xlorata fosforla təsir edirik və bu kalim xlor P2O5 və böyük miqdarda istili ayrılır. Bu həm də baxın bu Partlayıcı maddələrin bəzən hazırlanması istifadə olunur, amma çox həssas partlayıcı olduğu üçün o qədər də ə, əlverişli hesab olunmur. Çünki hər səsəndən partlama riski var bu qarışığın. Ondan sonra əgər fosforla təsadüfən təmasda olmusunuzsa və ya fosforu yemişsinizsə, bu zaman mis sulfatın 10 faizi məhlulunu qəbul etməyiniz bəzi kitablarda məsləhət görülür. Və bu nə qədər düzgündü mən bilmirəm. Risk eləməyinizdə məsləhət görmürəm, amma belə bir məlumat var. Fosforla mis sulfat arasında gedən reaksiyadan Cədiins kimi burdan fosfor mis bir də e, H2SO4 deməli gəlir. İndi burada məsələ nəyə ibarətdir? Mis sulfat özü də zəhərlidir, ən yəni çox güclü zəhərdir və mən niyə fosforu mis sulfatla çıxartmaq? Bu biraz mənə də çatmadı. Amma yenə deyirəm, ədəbiyyatda olan məlumat idi, mən də sizinlə paylaşmaq istəyirəm. Bundan sonra isə burada PCl3 və PCl5-in su ilə reaksiyaları var. Fərqi ondan ibarətdir ki, bizində fosforun turşsunda fosforun valensliyi ü deməyəlim. Üçlü digərində isə oksizim dərəcəsi deyək, valentlik deməyək. Üçlü digərində isə beşdir və bu da buna görə fərqlənir. Fosforun su ilə reaksiyasından da qeyd eləyək ki, ortoqsofosfat turşusu və hidrogen əmələ gələ bilər, yəni fosfor su ilə reaksiyaya girir. Fosfor su ilə reaksiyaya girsə də hidrogenlə reaksiyaya girmir, bu reaksiyanı deyirik, hidrogenlə reaksiyaya girmir və fosforun qələvi mühiti ilə reaksiyasından isə burada gördüyünüz kimi turşluqları və fosfin əmələ gələ bilər. Tətbiqinə gəldik, gəlin tətbiqinə də bitirək. Yenə ChatGPT-dən bir balaca kömək almışıq tətbiqində gübrələrdən istifadə edirik, kibritlər və atəş peşənliyi almaq üçün və s. və s. bura oxuya bilərsiniz. Mən isə bura keçmək istəyirəm, hansı formularda tətbiq olunur? Burada fikir verirsizsə, tətbiq formulları, deməli, ən çoxu O, deməli fosfor turşuları şəklindədir. 70% faiz. yəni bu tətbiq sahələrindən fosfor hansı formularda tətbiq olunur? Bu e, dairəvi diaqram da onu göstərir bizə. Və bu hissəndə özünüz oxuyub danışa bilərsiniz. Nə səlavə sual anlaşılmayan bir şey olsa, rəy bölməsi açıqdır və ixtiyarınızdadır. Oradan bizə yaza bilərsiniz. Və nihayetcə video dərsimizin sonuna gəldik. Sürətli kimya kursumuz haqqında çox tanışmışıq və daha detallı məlumat istəsəniz, bu videonun aşağı hissəsində link var. Oradan keçib istədiyiniz məlumatı əldə edə bilərsiniz. Qoşulmaq istəyənlər üçün isə telefon nömrəsi ekrandadır. Biz yenə deyirik ki, gələcəyin dərsləridir, sürətli kimya kursu. Gələcəyin dərslərindən bu gün faydalanmaq istəyirsəsinizsə, bizimlə əlaqə saxla bilərsiniz deyirik. Diqqətiniz üçün təşəkkür edirik. Növbəti video çəkilişdə görüşənə qədər deyirik. Hələlik.